Video yay keçməsən, Əlbə kanalına abunə olmağı və videonu bəyənməyi unutmayın. Zəngəzur və Göyçay vilayətlərinə gedən Avropalı müşahidətçilər gərgin vəziyyətlə əlaqədar təcili təxliyə edilib. Axar az xəbər verir ki, bu barədə Erməni mediasını açıqlamasında Ümum Erməni Milli Dövlət Partiyasının sədri Artur Vardanyan deyib. O bildirib ki, Azərbaycanla bütün təmas xətləri boyunca 1 nömrəli hazırlıq elan edilib. GDetik ötən gün Erməni sosial şəbəkə istifadəçilərinə qarşılarına çıxan hərbi kolonların çəkib şəxsi hesablarında yaymamaqla bağlı çağırış edilib. Ermənistan ordusunun sərhədə cəmləşməsi və 1 nömrəli hazırlıq səviyyəsi elan edilməsi haqqında informasiya doğrudur. Turkustan az xəbər verir ki, faktı Sisakən dəstəsinin döyüşçüsü Aşur Avaqyan Erməni mediasına təsdiqləyib. O bildirir ki, sərhətdəki qüvvələr ən yüksək döyüş hazırlığı vəziyyətinə ötən gün gün ortadan sonra gətirilib. Dəylginlik əsasən Laçın, Kəlbəcər və Naxçıvan istiqamətindədir. Xəritəyə baxsanız görərsiniz ki, Naxçıvan sərhədində iciblər doludur və Laçından Bazarçaya, Termuka qədər düşmənin də həmin ərazilərdə cəmləşməsi müşahidə edilir.